fırıldaqçı dovşan. Günlərin bir günü ayı bilmədən dovşanın ayağını tapdaladı. Dovşandan bir səs çıxdı, bir səs çıxdı ki, az qaldı ayının qulaqları tutulsun. Aman, öldü! Vay mazolum! Düz mazolumun üstünə çıxdı. Aman, öldü! Ayı çox bərt oldu. Bilmədi neynəsin ki, dovşanın könlünü alsın. Bilmədim, vicdanım haqqı bilmədim. Yönləmsiz bədənim qoymur ki, ayaqlarımın altını görüm. Bağışla dovşan, bağışla. Bağışlaya bilmərəm. Vay ayağım, ayaqsız qaldım. Bundan sonra ayaqsız neyəcəm? Necə qaçacağım? Necə hoppanıb düşəcəm? Ay ay, öldü. Yaxşı, sakit ol. Mən səni bu vəziyyətdə atıb getməyəcəyəm ki. Gəl gedək mağarama, nə lazım olsa edərəm ki, ayağın tez sağalsın. Ayı dediyi kimi də elədi. Dovşanı qucağına alıb mağarasına gətirdi. Yedirtdi, içirtdi, ayağına dərman bağladı. Yumuşaq yerdə yatırtdı. Bir gün belə, 5 gün belə, 15 gün belə. Ayı dovşana elə baxırdı ki, dovşanın heç yuvasına getmək fikri də yox idi. Ayı hər dəfə soruşurdu. Dovşan, ay dovşan, ayağın yenə ağrıyır. Ağrıyır nədir? Günü günündən pisləşir. Belə getsə ayaqsız qalacaq. Ayı dovşana inanırdı. Hər dəfə ayı bazardan dovşan üçün dadlı şeylər alırdı. Tort, şokolad, dondurma, kök piraşkisi, meyvəli piroq, daha nələr, nələr. Amma dovşan heç vaxt razı qalmırdı. Nə qədər eyni yeməkləri yemək olar? Heç biri yeməklərlə də sağalmaq olar? Qorulmuş fındıq üstündə də bal yemək istəyirəm. Ayı gedib onu da alıb gətirdi. Bir gün ayı yol gedəndə tülküyə rast gəldi. Tülkü soruşdu. Yaman fikirlisən, bir şey olmayır ki. Ayı başına gələnləri tülküyə danışdı. Tülkü hiləni o saat başa düşdü. Çünki o özü belə fırıldaqları çox eləmişdi. Təəssüflə dedi. Yazıq dovşan, onu mütləq həkimə aparmaq lazımdır. Özü də təcili. Ayı razılaşdı. Ayı ilə tülkü dovşanın yanına gələndə o şirin-şirin yatmışdı. Tülkünün səsinə yerindən ilk qalxıb oturdu. Tülkü dedi. Mənim də ayağım belə olmuşdu. Yəqin ayağı yerindən çıxıb. Dovşana təcili iynə vurmaq lazımdır. Mən həkiməm, bunu asanlıqla eləyərəm. Dovşan iynə adı işidən kimi yerindən dik atıldı. Elə götürüldü, elə götürüldü ki, ayı təəccübdən yerində qurudu. Amma tülkü təəccüblənmədi, çünki o dovşanın fırıldağını başa düşmüşdü. Gördün? Tülkü ayıdan belə soruşdu. Gördüm, dedi ayı. Ayının canı fırıldaqçı dovşandan qurtardı. O tülküyə minnətdarlıq elədi. Fırıldağının üstü açılmış dovşan isə qorxudan daha heç kəsin gözünə görünmədi. Nağılımız da burada qutardı. Göydən 3 alma düşdü. Biri nağıl danışanın, biri tülkünün, biri də ayının. Dovşan isə qaldı almasız.